Son vaxtlar ailə daxili münaqişə nəticəsində öldürülən qadınların sayı xeyli artıb. Bir çox hallarda qətl hadisəsinə səbəb zərif cins nümayəndələrinin xəyanəti göstərilir. Təəssüf ki, məhkəmə araşdırmalarında bunu sübut edən kifayət qədər dəlil ortaya qoyulur. Əli qadınların xəyanətə meyl eləməsinə səbəb nədir? Psixoloq Vüsalə Rüstəm açıqlamasında deyib ki, xəyanətin cinsi olmur. Onun sözlərinə görə xəyanət edən adamları kişi və qadına, evli və subaya, əli və ərsizə bölmək doğru yanaşma deyil. Xəyanət şəxsin psixoemosional vəziyyətində sönülük və bədbinlik yarandıqda atdığı düşünülmüş addımdır. Kim desə ki, qətil olduğu bilmədən səhv elədim, buna inanmayın, yalandır. Şəxsin həyatında rəngsizlik, boşluq və sönük bir dönəm olur. Qarşı tərəfdən qayğı və ya sevgi ala bilmir. Ya da zaman keçdikcə aldığı sevgi və qayğı onun özü üçün yetərli olmur. O zaman həmin çatışmazlığı kənarda axtarmağa başlayır. Kimdənsə bir az xoş münasibət, ünsiyyət gördükdə həmin tərəfə meyillənir. Belə hal doğrudurmu? Xeyr, xəyanət bitmiş evliliklərin süni tənəffüs aparatına qoşulmasına bənziyir. Öz aləmində bununla öz evliliyini qoruyur, həyatına rəng atır və s. Vüsalə Rüstəm bildirib ki, normal sivilizasiyalarda bitmiş evliliyi xəyanətlə uzatmaq və davam elətdirməyi heç kimin ağına gələ bilmir. Bunun sivil yolu var. Bitirsə, getməlisən. Şərtdə qadınlar getmək məsələsini əlinə izah edə bilmirlər və bu çox vaxt ölümlə nəticələnir. Ona görə də belə şeylərdən qorxan, daha doğrusu, tənələrdən qorxan insanlar ən pis və təhlükəli yolu, xəyanəti seçir. Sonda yenə də ər xəbər tutub öldürür. Psixoloq qeyd edib ki, şərqdə qadının hissləri çox da önəm daşımır. Bizim coğrafiyada qadının bütün hissləri qapalıdır. Hətta ən pis adamla evli olsa da susub durmalıdır. Bəziləri isə susmur, nəticədə göz qabağındadır. Ölüm, fiziki zorakılıq və s. Təəssüf ki, şərq qadını hələ uzun müddət bu taleyi yaşamalı olacaq.